Təbrizdəki etirazlar zamanı isə Tibb Elmlər Universitetinin tələbəsi Aylar həqiqi qətlə yetirilib. Azad İran Telegram kanalının məlumatına görə o, hökumət qüvvələrinin nümayişçilərə qarşı zorakılığı və güc tətbiq etməsindən sonra binalardan birinə sığınıb. Etirazçıları təqib edən bir neçə xüsusi təyinatlı onun ardınca binaya girib və Aylar həqqini oradan aşağı atıb. Ağır bədən xəsarətləri alan gənc qız hadisə yerindəcə həyatını itirib. Əslən Şərqi Azərbaycan əyalətinin Məlikan kəndindən olan tələbənin dəfn edilməsi üçün doğma yurduna aparılmasına icazə verilməyib. Aylar Həqqinin ailəsinə dəfn mərasiminin səssiz keçirilməsi və ictimailəşdirilməməsi üçün təzyiq edilib. Son məlumata görə İranda etirazlar zamanı öldürülənlərin sayı artıq 362-yə çatıb.